Hello, my darlings. Yedri, araza. Biraz bazaltı kanalı istedim. Dürüm eliyim. Dürüm deyilirdi. Mama balaca balaca lüleşkalar eliyim. Şimdi ondan dürüm zetmek istedim. Sonra da belki günün ikinci yarısına çıxdım, getdim. Şuşa yarı sərgisini dəyik bilmirəm. Mahnı çalınır da altına düşür. Oradan oxuya oxuya gəlirəm. Mən təzədən gələrəm, gələrəm. Sevmək için həyata. Sevmək için hayata, ben tezeden gelirim, gelirim. Sevmək için hayata, sevmək için hayata. Gün olar, gündüz olar, gündüz olar. Şefen dolar biz dünya, alem nur eyler, nur eyler. Sen dünyaya gelende, gün olar, gündüz olar, gündüz olar. Salam, necəsiz? Şefen dolar biz dünya. Aleme nur yayılar, nur yayılar. Sen dünyaya gelende gün olar, gündüz olar, gündüz olar. Şefek giyer biz dünya. Aleme nur yayılar, nur yayılar. Sen dünyaya gelende. Oh ne okumaktı, gülmekti. Ömür artır. Dedik mahnı okuya okuya. Tak. 5 manatlık yani 4.95'lik aldık. Ne aldık? Kaha aldık. Pomidor aldık, lavaş aldık, qozumuz yarım qalmışdı, yarım kilo qoz aldık, soğan aldık, üç çox bitti. Bu da bizim aldıqlarımız. 4 manat 95 kəpik. Son tunikamı giyindim. Accessories Natural Stones'dan olan bəzək əşyalarımı taxdım, bir qədər makyaj elədim. Mənə dodağımın qırağına, ətrafına 239 nömrəli Flormarın karandaşı 239 və dodaq boyası kimi Longstay mat var, Golden Rose'un mat pomadaları, mat dodaq boyaları, mat mayı dodaq boyaları. Onun 11 nömrəsini etdim. Dünənki göz kölgələrimi falan bəsməkan və gedirəm, istəyirəm gedim görüm dəniz vağzalında. Sərgi var, Şuşanın yadigarı. Gedib ora çıxsam bu basabaslarla. Mütləq olaraq inşallah story və vloglar gələcək sizlərdə. Sevirəm. Leave to look. Deməli, onu giyindim, kardikan deyicəydim. Burada polisi vardı, kəməri. Kəməri xarab olmuşdu, çıxartdım. Onsuz da kəmərsiz də yaxşıdır, beldən dardı. Ümumiyyətlə, mənim bu fimuar deyirlər, zamok deyirlər, nə deyirlər, o ilə vəxtim heç vaxt gətirmir. O bursu və şey alınandan xarabdır, bu da pis bağlanır, neçə dəf düzəltdirmişim. Belə, gedək. Altdan da tunikamı giymişəm, təzə akkuşlarımı giymişəm. Bu arada 20'dan satışları haradadır, baxın. Peron gəlir, hədə o. Yəni ki, bəzən məndən soruşurlar, mən 28'i deyəndə. Üstəli YouTube'da bəzən olur, kommentlərdə olur. Əsasən bir də görürsünüz, Instagram'da soruşurlar, direktdə. Bilmirəm, valla həqiqətən bilmirlər. Yəni, ki, Peron gəlir, vağzalına tutulur və bu. Mən isə gedirəm dəniz vağzalına tərəf. Bugünləri şükür boşluq idi. Bir sevdim Səlim gətirəm, amma Səlim sərgi filan sevmir, qoymayacaq çəkməyə. Gəldik, çıxdıq CW məliyyatın qarşısına. Buradan yolu keçək, gedək dəniz vağzalına. Valla, olmamışam, hiç orada yalan edin, hiç mən bilmədim orada. Sərgilər filan keçirilir. Yalan nə deyim? Abşeron Hotel və yaxud JW Marriott Hotel. Əvvələr də Abşeron idi. Bizim toyumuz burada keçmişdi. Səmək səmək soğulandı. Qız toyu bizdə Səadət Sarayında idi. Bizdə Abşeron mənə xoşbəlik gətirmədi rəhməti Səmətdə. Allah rəhmət etsin, mən Səmədi var. Rəhmət etsin, deyirdi ki, mən aparan toylar xoşbəyə. Ondan asılı deyil, valla. Valla, deyil, elə qiymətlərdən asılı deyil heç nə.
da mənim citrin uşqalarım. Burada da citrinim var ama buradaki citrin çat verir. Ümumiyyətlə əsl citrinlər kövrək olurlar. Və sınmaq qabiliyyətinə malik olur. Bu məndə Nalgün xanım sağ olsun. Nalgün xanımın əlişidir. Aksesuar olsun. Keçək. Maşın vurmasa bizi yolda telefondan gidirik. Gidiyoruz. Əfşiran qabağını sevir. Bu körladı. Əfşiran qabağını sevir. Bu fontanları falan. Ümumiyyətlə, mən fontanları sevirəm. Su məni sakitləşdirir. Bəlkə də su bürcü olduğumdan da, yəni ki, balıqlar bürcü olduğumdan bilmirəm. Amma su məni sakitləşdirir. Yəqin su bürcündən, balıqlar bürcündən olmağından irəli gəlir deyə bilmərəm. Nəsibə Zeynalova demişkən bilmədim. Cim mənim çatamdan vurdu. Allah rəhmət eləsin. Nəsibə Zeynalova bilmədim. Mən cimin dəvəsindən vurdum. Bilmədim. Deyir, imamı yandıram. Dəniz vağzalı. Şuşa yadigarları sərgisidir və indi sizə rəsm əsərlər göstərəcəm. Oradan başlayır, gəlin. Ta başdan sizə göstərim. Və buraları da göstərim. Düzdür, mən sərgidən nəsə göstərəndə baxış sayı az olur, amma nə etməli? Mən sevirəm. Burada da gün düşür, yaxşı görünmür. Haynur Sultanlı portret. Burada şişəli olduğu üçün yaxşı göstərilmir. Mənim tək günahım deyil. Musiqiçilər əsəri. Gəlin, yaxından göstərim. Musiqiçilər əsəri. Bunlar hamısı Aynur Sultanlının əsərləridir. Natürmort. Yanılmıramsa, düz demişəm. Natürmort da bizə məktəbdə natürmort öyrədirdilər çəkmək. Bu da bir natürmortdur. Yenə Aynur Sultanlı xanıma məxsus. Daha bir natürmort. Amma şişəli olan şəkillər mən sizə deyim bir qədər pis görünəcək. Çünki üzbəüzdən işıq düşür, yaxşı görünməyəcək. Mən sizə bunu necə göstərim? Bəti belə göstərim. Yenə də işıq düşür, görünmür valla. Həm üzüm görünür, ora şişədir, şişəyinə işıq düşür. 26-sına can yanvaracaq, davam edəcək. Heyf ki, şişəli olduğu üçün yaxşı düşmür. Baxın, bu düşür amma. Əksərin adı Gəncə qapısı. Sərginin adı Şuşa yadigarları. Mən hamısı, yox, bu Zahar Mirzəyevindir. Qala divarlarımdan bir hissə. Yenə də üzrlü sayın, məndən asılı olmayan səbəblərdən, texniki səbəblərdən. Asılı olmayan texniki səbəblərdən şəkilləri yaxşı göstərəmirəm. Amma mən bir həvəslə gəlmişdim bura sizin üçün çəkməyə. Burada şu olmalıdır, yanılmıramsa. Şuşa məhəlləsi düz demişəm. Şuşada olmamışam, amma bilirəm. İnşallah mən də apararlar bir blogger, bir influencer kimi, bir vətənpərvər, hər dəfə bəzilərindən fərqli olaraq. Mənim səhifəm həmişə ermənilər tərəfindən spam olunur, amma kimlərsə səhifəsinə qorxur ki, spamlasın, yalandan bir dənə Qarabağız Azərbaycan yazır, ən qədər like gəldiyi üçün onları apararlar inşallah. Haqq, adalət yerini tutar, mənə də apararlar. Burada nədir? Burada Port of Bakunun 120 illiyinə aiddir. Və keçək üzbəüzə, sonra keçək ora. Görünər. Orada şişələr idi, görünmürdü. Zakir Əhmədov, sağlıqla qal. Burada gördüyüz kimi cəngavərdir, bir dəqiqə. Cəngavərdir. Və həyat yoldaşımın sevgilisi ilə görüşür. Gedir və yəni ki, görüşürlər ki, sağlıqla qal. Burada əsərin adı yoxdur, amma bu əsərin adına baxaq. Canlanan rəsim. Əsər deyirəm, əstəxvurullah, balaca abidənim. Burada həqiqətən çox şey görmək olar. Baxın, burada atlar var.
Qartallar uçur, dağlıq göstərilir. Görürsünüz? Bu da kimdir? Tomrisan hələ deyəcəkdim. Dahi Qadın Türk Sərgətəsi Tomris isə həsr olunub Xanlar Əhmədovun polyesterdandır. Bu da Qarabağ atı olmalıdır, yanılmıramsa. Bir dəqiqə düz demişəm, Qarabağ atıdır. Bizim şanlı şöhrətli Qarabağ atları. Bu da, bu da nəsə? Gimnast qız. Hə, diqqətlə baxdıqda burada bir xanımdır. Baxın, qadın bədəndir. Gimnastik hərəkət edir. Cəlil Qarayaqdınındır. Qarayaqdılar dəsli yanılmıram, sələ Qarabağdandır. Xanlar Əhmədov, ailə. Yəni ki, burada bir ailə göstərilir. Orada skripka, skripkada çalan bir xanım var. Görək bunun adı nədir? Skripkaçı qız. Özündən göründüyü kimi. Mələk. Gördüyünüz kimi mələkdir, qanadları da var. Yanılmıramsa hər ikisini Kənan Əliyevin də burada da nəsə ailə ilə əlaqədardır. Bir dəqiqə. Şuşasız qocalar, yəni ki, o dövrsiz qocalar, yəni ki, o dövrdə Şuşadan qovulan və şuşasız qalan qocalardır. İndi çox şükürlər olsun ki, Şuşamız bizdədir və hər zaman da bizim olacaq. Cəlal Qaryağdı, tibb bacısı. Gördüyünüz ki, bacısı eksponatıdır. Minus olmalıdır, dahi bəstəkarımız Fikrət Əmirov, düz demişəm. Və gedək oradakı şəkillərə baxaq, rəsim əsərlərinə baxaq. Burada, burada belə eksponatlar var. Qızıl güllərdir. Kimə məxsusdur? Emin Dəmirçi oğlu. Burada nədir? Rozbol. Güc. Və getdik rəsim əsərlərinə baxmağa. Qarabağ Madonnası. Nigar Nərimanbəyeva, yəqin Toğrul Nərimanbəyevin qohumlarından olar. Yəqin ki, mən belə düşünürəm. Toğrul Nərimanbəyev daha Azərbaycan rəssamıdır, biləsiniz. Madonna əslində Məryəm anaya deyirlər. Bu Qarabağ Madonnası. Davud Bədəlbəyli balaca qızın portreti. Burada hamilə bir xanımdır, yəqin hamiləlik. Mən ola qədərdir, görək, nədir bunun adı? Yeni həyat. Yəni ki, bətnindəki uşaq yeni həyat deməkdir. Buna görə də hamilə xanımın resmi. Burada viranə şəhər bir qədər abstraktdır. Amma diqqətlə baxsanız, hər hansı bir şəhərin qalıqlarını görərsiniz ki, viranə qalıb, yəni abstrakt janrda çəkilsə belə. Diqqətlə ona baxdıqda. Yəni, hər hansı bir şəhərin dağıntılarını görmək olar, hər hansı bir şəhərin dağıntılardan sonra viranə qaldığını görmək olar. Bu da yəqin Qarabağ atlarından olar. Bir dəqiqə. Qarabağ ayğırı. Coşqun salmalı. İşte burada Laçınımız təsvir olunub. Burada ibadət edən iki dənə şəxsdir, amma bilmirəm kimə məxsusdur. Dağıntılar arasında olsa belə ibadət edir şəxsin biri. Digəri də yanır, yəni ölüm ayağındadır, amma ibadətindən qalmır. Allaha ibadətindən qalmır. Orada da xarı bülbülü var, yəni ki, o ərəfələrdə. Müəllif yoxdur. Mənzərə. Sadəcə mənzərə. Mən bu iki əsəri çox sevdim. Baxın. Çox dərin mənalıdır. Bir də o viranə şəhər var.
görürsünüz. Buradan baxanda görürsünüz şəhəri. Yəni diqqətlə baxanda, uzaqdan onu baxanda viranə qaldım. Bu üç əsəri mən çox sevdim. İrmala ordunun şəkli, İrmanın şəklidir. Abstrakt janrdadır. Baxaq, adı nədir? Abstrakt, elə abstraktdır. Yəni abstraktı belədir ki, uzaqdan diqqətlə baxanda nələrsə. Məsəl üçün, mən insan kütləsi görürəm orada. Qaça-qaçda, qovha-qovda olan insan kütləsi. Yəni abstraktdır. İnsanın öz təxəyyülünə uyğun olaraq olur. Burada nə şəklidir görək? Rəsmidir. Çıdır düzü, Xan Şuşinski. Xarı bülbül, Leyla Altınay, uçalan qız, diqqətlə baxdıqda hanım da əyilib udu çalır və hüzündən çalır, sanki o musiqini yaşayır uçalan xanım. Burada nə idi? Görək, Avropanın uğurlanması. Adı Avropanın uğurlanmasıdır. Gəmi. Baxın, arxada gəmidir gördüyünüz kimi. Gəminin içi təsvir olunub. Qabaqda atlar gedir. Atlılar gedir. Və gəminin içi təsvir olunub. Diqqətlə baxsanız, gəmidə olan hər kəs nə ilə məşğul olur, gəminin içi necədir və qədim Azərbaycan ornamentlərindən ibarətdir. Bu da Qarabağ atları üzərindədir və sizə indi möhtəşəm iki milli paltar göstərəcəm. Çox gözəldir. Mən hər iki geyimə, hər iki giysiyə bayıldım, xüsusilə xarı bülbülündən olana. Çox gözəldir. Kimin əl işidir bilmirəm, əllərinə sağlıq. Əslində mən bunu Fəhriyə Xələfova əl işlərinə oxşadıram. Amma bilmirəm. Burada məsəl üçün ikinci geysi də Şuşa təsvir olunub. Hamısı əl işidir. Yenə də deyirəm, mən dəqiq bilmirəm bu geysilərin müəllifi olan dizayneri. Amma mən nə üçünsə Fəhriyə Xələfovanın əl işlərinə bənzətdim. Yəni, onda olur adətən belə tip. Bəlkə də yanılıram, bəlkə yanılmıram. Çünki müəllifin adı yoxdur burada. İnsan da yoxdur ki, soruşun müəllifin adını. Və xalçadan toxunur. Bunlar artıq xalça ilə əlaqədardır. Şuşa qızı. Olmuş bir əsərdir. Şuşa qızıdır. Qarabağ atının üzərində, əlində xarı bülbül, bir əlində də ki, Novruz. Burada ulu öndərimiz və prezidentimiz. Burada Şuşa qızının əsərinə. Bunlar hamısı xalçadır, yəni xalça toxunmasıdır. Burada da yəqin Şuşalı Qarabağlı xanımlardır. Adı Şuşada Novruz. Yəni qədim adət ənənələrinə Novruz Şuşada necə keçirilib? Şuşa xalçasına məxsus olan, yəni siz bilirsiniz ki, hər bir bölgəmizin özünə məxsus ornamentləri var. Bu da Şuşa ornamentlərdir, Qarabağ ornamentlərdir, xalçada işlənilib və Qarabağ xanımlarının geyimləridir. Yəni ki, Azərbaycanın milli geyimləri də bölgələrə görə dəyişir. Bu Qarabağ xanımlarının geyimləridir. Şuşada Novruz bayramı. Dəli kür yadıma düşdü. Və burada Qarabağ atlarına aid olan xalça. Qarabağ atları təsvir olunub, yenə də ki, Qarabağa məxsus olan xalça ornamentləri ilə. Çox gözəldir. Gəlin, arxadan göstərim sizə. Bir qədər belə yaxınlaşdıraq, bir qədər orta edək, yenə də daha çox uzaqdan edək, daha yaxşıdır, deyilmə? Çox gözəldir. İnstagramdakılara səslənirəm ki, gəlin baxın, ayın 26-sı axırıncı gündür. Amma YouTube-dakılar bunu görəcək bir ay sonra. Və keçək bura. Burada da belə əsərlər var. Burada şüşə. Şüşə elementlərinə, yəni dəqiq bilmirəm materialın adını. Sənətçi olmadığım üçün materialın adını bilmirəm. Amma şüşə elementlərindədir. Burada quşdur, hətta qartaldır, Azərbaycanı yəqin ki, təmsil edir.
bir qədər abstraktdır. Burada baxın, xanıma da oxşatmaq olar, gülə də oxşatmaq olar. Müəllifin və əsərin adı olmadığı üçün bir yandan ilana da oxşatmaq olur. Baxın. Bir yandan baxırsınız qartaldır, bir yandan baxırsınız insandır, bir yandan baxırsınız başı ilan özü insan. Anlamadım tam olaraq. Abstrakt bir janrdadır, amma gördüm, burada da əl var. Gəlin göstərək. Kənan Əliyev, Alma ilə qız. Gördüyünüz kimi bir xanımda, bir qızda oturub və əlində almadır. Burada da görək nədir? Hamilə qadın, gördüyünüz kimi. Sonra keçək bura. Bu mənə Qobustanı xatırlatdı. Heç Qobustanda da olmamışam. Ana Tanrı üçün. Ana Tanrıça adı biri. O bursu da, ikisi de Ana Tanrıça adı. Yani kadın bir perestlik dövründe olan. Qanadlanmış. Burada bir qanadlanmış sanki bir hanımı gösterirler. Bir hanım da ve sanki pervazlanıp uçur. Burada nədir? Balıqdır. Yani ki bilmirəm nə qədər görürsüz. Bu balıq növünün adı yadımdan çıxıb, balıqdır. O at olmalıdır, Qarabağ atı olmalıdır yenə. Bir dəqiqə, can atmadır, can atır. Amma əslində mən ata bənzətdim. Yəni qaçış vaxtı harası sanki qaçır və can atır. Burada nəymiş? Burada Xocalı faciəsinə həsr olunub, Xocalı yazılıb, gördüyünüz kimi Xocalı və bu bir Xocalı genosidinə həsr olunmuş bir əsərdir. Bura baxaq. Bağda, Qarabağda. Qarabağ atıdır, amma Qarabağın ağaclıqları, yəni Qarabağ sözü nədən götürüb? Orada ağaclıq olduğu üçün, qaranlıq gördüyü üçün Qarabağ götürülüb. Qarabağ atıdır və ağaclıqları göstərir. Yəni ki, Qarabağı sadəcə təsvir edir. Burada düşüncədir, burada bir insandır, dərin düşüncələrə dalıb. Bu sərkərdəyə baxaq. Qarabağ xanı Pənah xan. Hə, doğrudan da Pənah xandır. Üzünə baxmıram. Pənah xandı Qarabağın. Baxın, üz cizgiləri də görünür, sadəcə işıq. İşıqlanma belədir. Qarabağ xanı Pənah Əli xan. Xanlar Əhmədova. Pənah xan deyirik, amma əsl adı Pənah Əli olub. Belə. Məncə sərgi bitdi. Təxriyə xanım Xələfovanın əl işlərinin pərəstişkarı kimi deyə bilərəm ki, həqiqətən soruşduğum, burada bir tədbir üçün əslində gətirilmiş. Öncə də dediyim kimi, Fəhriyə xanım Xələfovanınmış bu gözəl milli geyimlər. Mənə aferin, düz tapmışammış. Pandemiyaya qədər Port Bakuda tez-tez anons verirdilər ki, bir gün açılış oldu xüsusi dəvətiyyələrindən sonra sərbəst girişlə sərgilər olurdu. Xatırlayırsınızsa əgər mən, əgər xatırlayırsınızsa əlbəttə ki, mən bunları, mən həmişə sizə göstərirdim. Yəni ki, köhnə kanalımda göstərirdim. Gəlin, o yana keç. Hə. Köhnə kanalımda sizə həmişə göstərirdim. Allah oğruları lənət eləsin. Hər şey bir yana. Elə bir böyük pul da yox idi. 27 dollar idi hardasa qazanmışdım. Heç o əlimə gəlməmişdi. O da cəhənnəmə. İzləyicilərim də getdi. Heyb yoxdur. İstəyən izləyici gəlib məni tapar. Əsas pisiyə yaxşım. Keyfiyyətliyə keyfiyyətsiz. Yəni əl əməyimli idi də. Videoları da qaytara bilmədim. Bir çoxları elə bildi ki, mən müraciət etmədim. Mən müraciət etdim Instagram, nəymiş YouTube-a, amma qaytara bilmədim, çox əfsus olsun. Ən çox heyfim gələn o videoları idi, əl əməyim idi də ona görə. Əmək vermişdim, vaxtımı sərf etmişdim. Əmək vermişdim, vaxtımı sərf etmişdim. Haradasa mənim, necə deyək, gündəlik həyat tərzim idi, getdiyim yerlər idi, orada show biznesdən var idi, ulduzlu vlog var idi, sərgilər, festivallar. Heyf oldu. Gözüm hələ də axtar deyirəm, bəlkə haradansa o videolardan taparam da köhnə kanalımdan xatirə etdim. Bir iki dənəsini Instagramda paylaşdığım üçün o videolardan Instagramdan tapmışdım. TBT kimi indiki kanalımda bölüşmüşəm, amma ən çox heyif oldum. Gəlin sizə biraz dənizi göstərim. Mənə dəniz verin, o tənha qalıb. Bunu mən bilmədim də, nədir, indi security-lərdən soruşacağım. Heç bir izləyicim də demədi ki, o nə binasıdır. Mənə dəniz verin, o tənha qalıb.
Birden soruşdum, dedi hələ təhvil verilmir, bilinmir, ola bilsin ki business center olsun, business mərkəzi olsun. Həqiqətən heç kim hələ heç nə bu barədə bilmir. Mən indi 28-ə mi gedim, 26-lara mı, polis sahilə mi gedim, köhnə adına qaldım. Bir də 28-ə. Bu günləri boşluq idi. Soruşdum, nə əcəb boşluqdur? Dedilər ki, uşaqların sesiyası bitib, tələbələrin ona görə bir qədər boşluqdur. Amma mənə aferin, mən necə də tanıdım Fəxri xanımın əl işlərini. Çünki onu xatırlayırsınız, məndə olmalıdır. Onun bayraq, Azərbaycan bayrağından ibarət əl işi olmalıdır. Musiqiçisi çalır, ifa edir. Adı əvvələ nazirliklər filan orada olurdu. Mən bilirəm ki, bu bina tam olaraq proyektdə çəkilməyib və bu binanın tikintisində fəhlə kimi o vaxt Böyük Vətən müharibəsində, yəni 2-ci dünya müharibəsində Alman əsirləri iştirak edib tikintisində. Amma bildiyim qədər onun layihəsi yarımçıq qalıbdı. Orada da ki, adı Paris Hilton. Hilton'da olmuşam. Da biləm ki, mən valideynləm çalışıb, burada nazirliklər var idi, ona görə